tutum da bu. Bəzi insanlar tanıyandan sonra insanlardan qorx, insanlardan qorxmaq lazımdır. Bu da adam o Azərbaycana gəldi, o da əjdər. Əjdər. Mən zəhərsizləri götürürəm, Ramin arvadı bu zəhərləri götürür. Harasına tutanda xoşu gəlmir. Bu oynama asalası deyil. Balacadır, bola sarılasıdır. Rəsim bıraxdı, bir sizin başım hamısı. İndi ki rəsim əlhəmdir, gözələşdi. Bu polos. 5 aylıqdır. Rəngləri fərqli olur. Yoxsa ağzımıza gələn pis rənglər. Başda əlbəttə ki it pişiyimiz olur. Ondan sonra keçdik ekzotik heyvanlara. Hansı daha çox satılır? Yılan. Nigar. Afrikadan gəlib qara qrafikadan. Qorxanda şirə çıxarırmış. Şirə kosmetoloji üçün istifadə olunan bir şeydir. Bunların kürüsü bilə dünyanın ən bahalı kürüsüdür. Yumurtalarda satılıram. Maska düzəldirlər, krem düzəldirlər. Buna necə olsaydı? Nigar, ən çox bizə kimlər alır bunu? Gəlinlər alır. Gəlinlər cehizdə aparır. İçindən içə. Çox yaxın eləməyəm. Misirdən də qonaqlarımız var. Bu da Madagaskar tarakanıdır. İş yerində alıb qoyublar ki, aliqat görüntü göyə yaradır. Yıxılar, tamam götür. Azərbaycan pasportu var mı? Hədiyə versələr Nigar. Qızlarına bax öyrən. İndi bunu əlimdə tutmuşam, hamı deyir ki, sifatı bəzi adama ki, vəbi. Amma bilirsiniz, bunu əli vururuq, o özü bizdən iyrənir, indi üzünü təmizləyəcək. Hey, privet. Nə deyirsən? Həş qışqırırsan. Thank you.